Hiç sevinmedim. Hiç sevinmedim. Bundansa da bu artımdansa bu qiymətləri aşağı salsaydılar, o yaxşı olardı. Pensiyacı Zərifə Səlimova pensiyaların sığorta hissəsinin 10% artırılması xəbərinə heç sevinməyib. 21 yanvarda imzalanan sərəncamla pensiyaların məbləğindən asılı olaraq sığorta hissəsi 5-10 manat artırılıb. Pensiyacı deyir ki, bazardakı qiymətlər bu artımdan qat-qat çoxdur. Bu artım da nə qədər artıb ki, bu heç olmasa yenə bir de aldığımız pensiyanın yarısı qədər artsaydı, yenə sevinərdim, deyərdim ki, hə, bu artıb, nəsə məni bir qanı eləyir. Yoxsa ki, bu elə az miqdardadır bu pul artıbsa, onun nə xeyir oldu ki, bu qiymətlər ondan da çox artılıbdır. Dövlət Statistika Komitəsi son bir ildə ərzaq məhsullarının 30%-dən çox bahalaşdığını açıqlayıb. Müstəqil iqtisadçılar bu artımın 40%-ə yaxın olduğunu deyirlər. Zərifə Səlimova da hər pensiyasını alanda bəri başdan bazarlıq edir ki, ayın axırına çörəksiz qalmasın. Bak, kərə yağıdır. Bunu da almışdım 3 manat 5 qəpiyə dekabr ayında. İndi 2 gün bundan qabaq almışam onu 3 manat 30 qəpiyə. Yumurtadır. Yumurtanı da 14 qəpiyə, 15 qəpiyə alırdı. İndi yumurta 19 qəpiyədir. Mən elə olur ki, mən toğ ətindən də küftə pişirirəm. Dolma pişirirəm toğu. Alırım da döş ətindən. Çünki ət bahadır da, neyirəm? Ətdə bir dəfə alaram da ətdə. Hər dəfə də alıb bilmirəm, axı çatdırmıram. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov artımın pensiyaçıların 94%-nə və ya 1.240.000 nəfərə şamil olunacağını deyib. O, ötən il Respublikada istehlak qiymətlərinin 12,4%-lik indeksinin qeydə alındığını əsas götürərək 10%-lik artım etdiklərini deyib. Başda oturanlar var, dövlət adamları var. Onlar 200 manatla dolana bilər. Heç olmasa da fəhləni də başa düşsünlər ki, onlar dolanır evləri, villaları, hər şey istədiklərini alır. Mən adicə evimə mən də istilik də qoya bilmirəm ki, çünki mən pensiyaya baxıram. Ancaq mənim də güc balı ilə mənim yeməyimə çatır, başqa heç nəyə çatmır. 64 yaşlı pensiyacı qaz idarəsində 25 il operator işləyib. Hazırda 180 manat pensiya alır. O, pulu yemək, müalicə, kommunal xərcləri bölmək üçün hər dəfə baş sındırdığını deyir. Amma pensiyanın heç birinə çatmadığını əlavə edir. O, 300 manat pensiya alarsa dolana biləcəyini deyir. Gecələr də yuxusuz qalıb otururdum de, operatordum da, dejurnu de işləyirdim. Gecə də yuxusuz qaldım səhərə qədər, millətə qulluq eləyirdim, o zəng eləyirdi, qazımız yoxdur, bu zəng eləyirdi, evlərdə vızıvları gedirdi. Səhərə qədər otururdum oyaq ki, heç olmasa mən də qocalanda normal bir de pensiya alım ki, mən də dolana bilim. Heç olmasa da əynimizə bir paltar ala bilək, ayağımıza bir ayaqqabı ala bilək, bir xəstə olanda bir dərmanımızı ala bilək. Ha, adicə həkimə gedirsən, həkim də pulundandır. Heç cür də çatmır.